videomda valideynlərin ən çox verdiyi suallara qısa cavablar verməyə çalışdım. Ən çox gələn suallardan biri də odur ki, analar soruşur ki, yəni mən əmizdirərkən necə qidalanmalıyam? Onu bildirmək istəyirəm ki, müxtəlif qidaların olduğu porsiyalar olmalıdır. Yetərsiz qidalanma olduğunda qısa müddət ərzində südün miqdarı və keyfiyyəti dəyişməz. Amma bu davam etdiyi müddətdə ananın depoları dolmayacaq və get-gedə südün tərkibindəki protein, karbohidrat və mikroelement vitamin miqdarları düşməyə başlayacaqdır. Önəmli xüsusiyyətlərdən biri də budur ki, ananın yediyi bütün qidaların dadı və qoxusu südə keçir. Bunun üçün də müxtəlif qidalar qəbul edən ananın uşağı 6-cı aydan sonra əlavə qidalara keçərkən daha az problemlər yaşayacaqdır. Hətta çox kəskin qoxu və dadı olan, məsələn, sarımsaq, çox kəskin ədviyyatlı yeməklər zamanı uşaqların bəslənməsində qoxu və dada görə uşaqlar əmməni rədd edə bilər. Əmzirərkən müəyyən qidalara bağlı körpələrdə qaz ola bilərmi? Bunu daha çox soruşur analar. Belə bir elmi əsası olan bir çalışma yoxdur ki, ananın yediyi qidalar körpələrdə qaz törədir. Amma 24 saat ərzində, 24 saat qaz sancısı deyilən bir testi analar yoxlaya bilər. Məsələn, bəzi kələm, brokoli, turp, ərik, alça, gilas, şaftalı bu kimi meyvələrin, paxlallar bu kimi qidalardan sonra 24 saat ərzində əgər uşaqdan qaz sancıları, narahçılıq artırsa, ana bunu verməyəndə bu şikayətlər az olursa, bu şəkildə test edərək bu qidaların az ya da ki, heç istifadəsinə riayət edə bilər.